ətraflı çıxış elədi, alimlərimiz çıxış elədi, kitabxanamıza kitabını hədiyyə etdi. Çox təşəkkürümüzü bildirdik Həmidə xanım. İndi isə yenə sözü Həmidə xanıma verdik. Gözəl bir şeyi səsləndirəcək. Buyurun Həmidə xanım. Teşekkür ederim İlham Hanım ben size ve bugünkü tədbirin təşkili üçün eyni zamanda bayaq dediyim kimi şəxsən Seyyid Əzib Şirvani adına mərkəzləşdirilmiş kitabxana sisteminin oxuculara xidmət şöbəsinin müdiri İlham Hanım'a teşekkür ederim. Bayaq da dediğimiz gibi bizim bugünkü tədbirin mövzusu beynəlxalq kitap bağışlama günüdür. Bugünkü gündə bəli bizim yazarlarımız, yerli yazarlarımızın da kitabxanaya hədiyəsi oldu. Eyni zamanda müəllifi olduğum 3 kitabı da mən kitabxanaya hədiyyə etdim. Bəli, bugün hər dəfə mən kitabxanaya gələndə İlham xanım sağ olsun mənim yaradıcılığıma böyük dəyər verir və tədbir iştirakçılarına da eyni zamanda təşəkkürümü edirəm ki, onlar yorulmadan mənim şiirlərimi yeni dinləməyə həmişə hazırdılar. Bugünkü gündə də kollektiv olarak məndən şiir istədilər. Adətən İlham xanım məni poeziyanın mələyi adlandırır. Mən də ona təşəkkür edirəm. Niyə görə? Çünki adətən yazarlar yazı yazanda yerlə göyün cazibə qüvvəsindən aralı olurlar. Ətraf mühiti unudurlar və öz iç dünyasına bağlanırlar. Mən də öz ürəyimin səsi olan bir neçə poeziya nümunələrim ilə bugünkü gündə İlham xanımın təklifi və dəstəyi ilə sizin qarşınızda bu şiiri təqdim etmək istəyərdim. Şiirin adı belədir. Ağılsanmı gəl sən bu dəlini? Bəli, bizim hər birimiz sakit də olsa, bəzi hallarda suskun da olsa, içərimizdə, daxilimizdə bir qanun dəliliyi yatır. Bunu hər bir yaradıcı insan etiraf edə bilir. Bugünkü gündə də mən Ağılsanmı gəl sən bu dəlini adlı şiirimlə sizi tanış etmək istəyərdim. Ürəyin çırpınır, qulağın səsdə. Bu həsrət gecikmiş məhəbbətindir. Əllərin qalmasın ürəyin üstə, axı mən, həmin mən deyiləm indi. Çıxıb orbitindən ürəyim yaman. Amma gözlərimə eşqin ələnmir. İllər gəlib keçib o gündən. Zaman, gülüşün qəlbimə daha çilənmir. Sarmır daha məni həsrətin nazı. Hisslərin köksümə sığına bilmir. Açmasın qəlbində daha min arzu. Adın da dilimə heç axıb gəlmir. Ağıllı sanma gəlsən bu dəlini. Möcüzə yaranmaz sirli dünyada. Mənim əllərimə vermə əlini. Əllərin alışar. Bax, düşər o da. Sən özün getirdin ömrə payızı. Sanma ki bu gəlin həmin gəlindir. Sənin qələminlə yazıldı yazı. Sərvətin sadət deyilindir. Elə əzəl gündən mənim olubdur. Kədərin böyüyü, sevincin azı. Mənə sərli günlər qəmin olubdur. Artıq bununla mən deyiləm razı. Qayıt get. Qayıt get. Ömrünün davamı olsun. Get, al əllərinə neyləməzə. Dünyanın avamı olsun. Göndər öz əlinlə gedər gəlməzə. Göndər. Və daha təşəkkür edirəm və daha bir poeziya nümunəmi təqdim etmək istəyərdim. Ürək. Ürəyin boşluqda qalıbdır yaman. Demə sənsizliyin mənə ağırdır. Geri dönməyinə qalmayıb güman, səsləmərəm. Çünki ruhun sağırdır. Dünyaya sığmayan arzularımız deyəsən tələsib tez düşüb o da. Alov kimi oynan xəyallarımız çoxdandır dönübdür özgəyə ya da. Yalın ayaq qalan xatirələrim keçir sərgərdan tək bax küçənizdən. Yol boyu axtarır səni gözlərim. Görürsən, görünmür kölgən də pəncərənizdən. Sevincdən vəfalı olub kədərin, ürəyin boşluqda qaldığı gündən məzarı gəlbidir. Amma çox dərin, xatirəm oylanıb seyr edir gendən. Bilməzsən axı hələ sən, alıb dək xəyalın nə olduğunu. Sən hardan biləsən,
ürəyin boşluqda, dolduğunu, ürəyin boşluqda, dolduğunu